Bir aparıcı çıxıb deyir ki, aparıcıların evi maşını var. Neyim, traktorda gəzim. Bu sözləri aparıcı Elgiz Əkbər aparıcısı olduğu verilişdə deyib. O, həmkarlarından birinin aparıcıların mülklərini tənqid etməsindən danışıb. 25 ildir bütün həyatımı televiziyaya həsr etmişəm. Azərbaycan xalqının ən çox baxdığı verilişlər aparmışam. Başa düşmürəm, niyə maşınım olmasın? Yana-yana yazıb ki, aparıcıların yeni tikildə evi maşını var. Ağacda yatmalıyam. Dünənki uşağın maşını var. İşləyən adam niyə maşın almasın? Rusiyalı aparcının Miami-də 2 villası var. Kimsə deyir, niyə var? Acun olucaldan danışım. Kimlə danışım? Verilişlərdə təzik tapmışam. Nə böyük işlər görmüşəm. Deyir, filankəs yeni evdə yaşayır, maşın sürür, utanmaz. Hərənin ağzından bir söz var. Şəklimi qoyub nələr yazırlar.